Ağcabəd rayonunda narkotik maddələrin alqı satqısı ilə məşğul olan şəxs saxlanılıb, qalan Yusun Yerli Bürosu xəbər verir ki, hadisə Ağcabəd rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun İndar qəsəbə sakini 74-cü il təvəllüdlü Elsəvər Tariyel oğlu İsmayılovun saxlanılması nəticəsində baş verib. Axtarış zamanı onun üzərinə 0,7 qram heroin və 2,5 qram marixuana aşkar edilərə götürülüb. Daha sonra İsmayılovun yaşadığı İndar qəsəbəsində yerləşən fərdi evə baxış zamanı yataq otağındakı dolabdan 6 bükükdə ümumi çəkisi 215 qram olan heroin, 2 bükükdə isə ümumi çəkisi 17,7 qram olan metafetamin, 3 bükümdə isə ümumi çəkisi 70,8 qram olan marixuana aşkar edilərə götürülüb. Faktla bağlı araşdırma aparılır. Ağcabəd rayon polis şöbəsinin istintaq bölməsinin müstəntiqi polis kapitanı Füsal Bağlıov. 28 noyabr 2019-cu il tarixdə Ağcabəd rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Hindaq qəsəbə sakini 1974-cü il təvəllüdlü İsmayılov Elsəvər Tariyeloğlu rayon polis şöbəsinə gətirilərək üzərinə baxış keçirmiş. Baxış zamanı onun üzərindən 0,7 qram heroin və 2,5 qram qurudulmuş marixuana aşkar edilərək götürmüşdür. Sonra Elsəvər İsmayılovun yaşadığı Hindaq qəsəbəsində yerləşən fərdi yaşayış evinə baxış keçirmiş. Baxış zamanı evin yataq otağında yerləşən şkafın siyirməsindən 6 bükümdə ümumi çəkisi 215 qram olan heroin, 3 bükümdə ümumi çəkisi 70,8 qram olan qurudulmuş marixuana və 2 bükümdə ümumi çəkisi 17,7 qram psixotrop maddə olan metamfetamin aşkar edilərək götürmüşdür. Faktla bağlı tərəfimizdən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə cinayət işi başlanmış. Elsəvər İsmayılovun barəsində Ağcabəd rayon məhkəməsinin qərarı ilə həbs qətimkan tədbiri seçilmişdir. Hazırda cinayət işi üzrə ibtidai istintaq davam etdirilir.